qusul təmiz su ilə xüsusi şəkildə şərt və rükülləri yerinə yetirərək bütün bədəni yumaqdır. Elə qusul var ki, o vacibdir. Cənabət və hez quslu kimi. Elə qusul da var ki, o sünnətdir. Bayram quslu kimi. Quslun ədəbləri vardır. Bunlar gözlərdən uzaq yerdə, xəlvətdə və bağlı yerdə olmaq. Əli rədallahdan gələn hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm bir kişini açıq yerdə örtüksüz qusularakən gördü. Minbərə çıxıb Allahı həm və təriflə edərək dedi: "Allah həyalıdır və örtəndir. Həyanı və örtüyü sevir. Sizdən kim qusularsa, qoy örtünsün." Üsudun ələblərindən biri də suya israf etməmək və ya ehtiyac olmadıqda yerə tökməməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Bu ümmətdə elə insanlar olacaq ki, dəstəmazda və duada həddini aşacaqlar." Alimlər icma ediblər ki, Hətta dən sahilində olsa belə suyu israf etmək qadağandır. Qusunun ədəblərindən biri də dəstəməzlə başlamaq və suyun bütün bədənə çatmasıdır. Bu da bədəndə olan əl çatmaz yerlərə və saç köklərinə çatması ilə olur. Möminlərin anası olan Aşəraduddin hə buyurur: Peyğəmbər sallallahu əleyhi və səlləm cənabətdən qusulamaq vaxtı əllərini yuar, sonra namaz üçün aldığı dəstəməzdən alardı. Sonra dərinin təmiz olduğunu görünənə qədər Üç dəfə barmaqları ilə başını oğxalayıb qaşıyardı. Sonra bütün bədənini yuyardı.